İkinci Qarabağ döyüşləri bizlərə bu torpağın yetişdirdiyi mərd, qorxmaz iyidləri tanıtdırdı. O iyidlərimizdən biri də şəhid Zeynev Rəşad Ələkbəroğlu oldu. Rəşad Cəllabad rayonu Məşəd Əzbəyov küçəsində yaşayıb, Şuşa istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Rəşad yaşadığı, böyüyüb boya başa çatdığı vətən torpağında dəfn olundu. Həmin dəfində olan görüntüləri sizlərə təqdim edirik. Allah rəhmət eləsin. Mən şəhid oldum, yerim gözəlini. Çəki ağlama, canım, canım sevgilim. Mənim çox deyiləcək sözlərim var. Rəşad Ələkbəroğlu duayətləri çox. Ondan Rəşadla danışmaqla söz bitməz. Tarix yazan şəhidlərimiz duayətləri çoxdur. Şəhidlərimizin qəhrəmanlıqları çoxdur. Bunlardan danışmaqla bitməz. Rəşad çox mərdlilər göstərib. Döyüş zamanı onun döyüşməsin bir neçə əsgər yoldaşları, yaralı əsgər yoldaşları bizə danışdı. Biz orada olmasaq da, biz onları görməsək də onun əsgər yoldaşları, sağ qalan əsgər yoldaşları onları danışdı. O sözlər ki, Rəşadın qəhrəmanlıqları, Rəşadın mərdliyi, Rəşadın qorxmaz, düşməndən qorxmaz mərdliyi tarix yazdı. Bu tarix bu idi ki, onlar düşmən tapdağında olan torpaqlarımızı xilas etdilər. Rəşad mərdliyi bu idi ki, yaralı əsgər yoldaşların döyüş bölgəsində qoymamağı, geriyə çəkilməməyi, həmi döyüş bölgəsində yaralı əsgərlərimizi xilas edib, irəli hücumla döyüşüb, əsgərləri bir-bir, hansına, hansı orada sağlam, döyüşçül əsgərlərimiz var imişsə, görürdülər əsgər yoldaşı yaralı olarkən, cınağında götürüb xilas edərkən, erməniyə əks hücumu davam edirilmişlər. Onların qəhrəmanları bizə danışanda bizə orada olmamaq bir möcüzə kimi gəlsə də onlar bir möcüzə göstərdilər. Onlar tarixdə qalmaqların sübut etdilər. Onların döyüşü bizim baş tutucalığımız oldu. Biz başımızı dik saxlayıb fəxr eləyirik. Fəxr eləyirik belə qəhrəman oğlanlarımız torpağı azad etdilər. Azad etdiklərinə onlar fəxr hissindən demək olar ki, balamızı şəhid versək də biz yenə də fəxr edirik ki, düşmən tapdağı altında alan torpaqlarımızı onlar şəhidlər canları ilə, qanları ilə azad etdilər. Rəşad balamız
Rəşad balamızdan demək sözlər çoxdur, bitməz. Şəhid onlar hiss edirmiş, Rəşad hiss edirmiş. Rəşad kimi əskərlərimiz qəhrəmancasına döyüşlüyündən, şəhidliyindən, güllədən qorxmayaraq şəhidlik istəyin bunların fəxr edirmişlər ki, atasına, anasına telefon zəngləri olanda yazırdı ki, danışırdı ki, ata, mən şəhid olsam da, mən üçün ağlamayın, başınızı dik tutun. Mən şəhid olsam da, vətəni qoruyuruq, vətəni tapdaq altında qalan torpaqlarımız azad etdik. Rəşadın qəhrəmanlıqlarından nə qədər danışsa qurtarmaz. Bizə onun qəhrəmanlıqlarından danışan əsgər yoldaşları, Rəşadın gücündən danışan əsgər yoldaşları PKÇı olub. PKÇ deyilən silahla istifadə edib. Bir neçə əsgərlərimizi düşməndən xilas edib. Rəşad mərdliyi ilə, qəhrəmanlığı ilə tanındı. Tarixə düşdülər, tarix yazdılar. Tarix yazmaqların səbəbi tapdaq altında qalan torpaqlarımızı xilas etdilər. Rəşadla biz fəxr eləyirik. Qarabağ Azərbaycandır.